Beynəlxalq avtomobil daşımaları bazarı inkişaf edir. Plus Azərbaycanda da bu inkişaf göz qarşısındadır və yerli daşıyıcıların təşviqi və bazar paylarının artırılması istiqamətində ilkin olaraq hansı işlərin görülməsi barədə danışaq. Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin yanında Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin son dövrdə gördüyü işlər əsasən də bu qismində qeyd etdiyiniz kimi beynəlxalq avtomobil daşımalarının bazarının genişləndirməsi və bizim daşıyıcıların, milli daşıyıcıların bu bazarda payının artırılması ilə bağlı olub. Burada əsas bir neçə istiqamət götürülüb. İstiqamətlərdən biri ümumiyyətlə bu daşımalar özləri icazə blankları ilə, yəni xarici ölkələrə keçidlə, keçidə icazə verən icazə blankları ilə bağlı olduğundan biz düşündük ki, ilk növbədə bu icazə blanklarına daşıyıcıların çıxışı asanlaşdırılmalıdır. Və burada tamamilə bir şəffaflıq təmin edilməlidir, birinci məsələ. İkinci məsələ də daşıyıcılarımızın rəqabət qabiliyyəti artmalıdır və burada bunların xərcləri endirilməlidir. Və perspektiv bazarlara, bazarların olduğu yerlərə, bazarlara daşıyıcıların təşviq edilməsi, bunlarla maarifləndirmə işlərinin aparılması həyata keçirməlidir. Bu istiqamətdə işlər görüldü, maarifləndirmə işləri də aparıldı, daşıyıcılarla, daşıyıcıların özlərinin asosiasiyası olan beynəlxalq avtomobil daşıyıcıları asosiasiyası ilə, ABADA ilə də münasibətlər quruldu və daşıyıcılarla bir diyaloqda yaradı, onlarla görüşlər keçirdi, maarifləndirmə işləri apardı və bu müəyyən bir nəticələr də verib artıq.